Çok ciddi bir hadiseydi. Milyonlarla insan bir günden artık bir müddette stres yaşadı. Metrolarda ciddi hadiseler baş verdi. Işıklar söndü, su olmadı, liftler işlemedi. Nakliyatta problemler yaşandı. Yani insanlar stres geçirdiler. Təəssüf ki, Azərbaycan hakimiyyəti baş verən hadisənin səbəblərini Azərbaycan ictimaiyyətinə izah etmədi. Hətta qeyd etdiyiniz müşavirədə də dövlət başçısı Etibar Pirverdiyevin generatorlarının yüklənməsi səbəbindən bu hadisənin baş verməsini bildirərkən bunun yüklənmə ilə mümkün olmadığını bildirsə də əsas səbəbi izah etmədi. Yəni, bugünə kimi Azərbaycan ictimaiyyəti bilmir ki, bu hadisə nəyə görə baş verib? Bu bir təxribat idimi, daxili bir təxribat idimi, beynəlxalq bir təxribat idimi? Nəyə görə Azərbaycanda çoxlu sayda müxtəlif növ elektrik stansiyaları olduğu halda birdən-birə bütövlükdə enerji sistemi çöktü? Yəni, bu Azərbaycanın milli təhlükəsizlik məsələsidir. Azərbaycan hal-hazırda müharibə vəziyyətində olan bir dövlətdir. Birdən-birə ölkənin bütün ərazisində işıqların keçməsi Azərbaycan üçün çox böyük bir təhlükədir və həmin işıqların keçdiyi müddətdə yalnız insanların, deyək ki, metroda qalması, liftdə qalması miqyasında yox, daha böyük faciələr, daha böyük problemlər baş verə bilər. Maraqlı məsələ ondan ibarətdir ki, belə bir hadisə, buna bənzər bir hadisə bir neçə il əvvəl də olmuşdu. Birdən-birə Bakı şəhərinin işıqları səhv eləmirəmsə bir neçə saat ərzində sönmüşdü. Yəni bundan sonra da belə çıxır ki, hakimiyyət dairələri bu məsələdən nəticə çıxarıb hansısa addımlar atmayıblar. Baxmayaraq ki, Azərbaycana neft gəlirləri hesabına küllü miqdarda maliyyə vəsaiti daxil olur. Ancaq görünür, bütün başqa sahələrdə olduğu kimi enerji təhlükəsizliyi məsələsində də Azərbaycan hakimiyyəti bu vəsaitlərdən Azərbaycan vətəndaşlarının təhlükəsizliyini yetərincə təmin etmək üçün istifadə etməyiblər. Bunun da səbəblərindən biri təbii ki, korrupsiyadır. Nəticə itibarilə heç kəsə cəza verilməməsi də çox qəribə bir hal oldu. Yəni, müşavirə keçirildi, fikirlər səsləndirildi, ancaq əvvəla baş verən hadisənin səbəbləri izah olunmadı və bu hadisəyə görə heç kəsə hər hansı bir cəza verilmədi. Ona görə məsələ açıqdır. Biz təbii ki, Azərbaycan hakimiyyətinin məsələlərlə əlaqədar Azərbaycan xalqına izahat verəcəyini gözləyirik. Gəncə şəhər icra hakimiyyətinin başçısı bir vətəndaş tərəfindən güllələndi və biz ondan sonra kanal üçün olaraq soru keçirdik şəhərdə və vətəndaşlarımız demək olar ki, əksəriyyəti öz rayonun icra başçısından narazısılığı bildirirlər. Siz necə düşünürsünüz? Bu hadisədən sonra Azərbaycanda icra hakimiyyətinin başçıları və digər məmurların işlərində bir qədər fərqlilik yaranacaq mı? Yoxsa əvvəlki kimi yenə də vətəndaşlara qarşı korluqla seçiləcəklər? Bu hadisə göstərdi ki, Azərbaycan xalqı Azərbaycan hakimiyyətindən narazıdır. Azərbaycan rayonlarında çalışan hakimiyyət nümayəndələrinin fəaliyyətindən narazıdır. Xalqın içərisində nəinki narazılıq, hətta dərin bir nifrətin olduğu üzə çıxdı. Adətən bizim xalqımız belə bir hadisələr baş verəndə olub keçənləri unudur və bir qayda olaraq bu məsələlərə xeyli dərəcədə mülayim yanaşır, sadə yanaşır, sakit yanaşır, olub keçənləri unudan bir xalqdır Azərbaycan xalqı. Ancaq bu dəfə belə olmadı və elə bil ki, birdən-birə cəmiyyətin içərisindən bir nifrət püskürdü. Buna görə bu məsələləri hakimiyyət nəzərə almalıdır. Yəni, ölkədə əgər demokratik idarəçilik yoxdursa, xalq tərəfindən seçilmiş insanlar, xalq tərəfindən sevilən insanlar, qəbul edilən insanlar cəmiyyəti idarə etmirsə, dövləti idarə etmirsə, regionları idarə etmirsə, təbii ki, bu tipli hadisələr olanda da cəmiyyətin reaksiyası bu şəkildə olacaq. Məsələn, Amerika Birləşmiş Ştatlarının prezidenti Kennedy-yə sui-qəsd edilmişdi və bütün Amerika xalqı, 10 milyonlarla insan Kennedy-nin həyatını dəyişməsinə, qətlə yetirilməsinə təəssüfləndiyini bildirirdi, küçələrə çıxmışdı və ona öz münasibətlərini bildirirdilər, ağlayırdılar, kədərlənirdilər, kədərlərini ifadə edirdilər və bu uzun illərdir davam edir. Yəni, bu onun nəticəsidir ki, Amerika Birləşmiş Ştatları
elə bir dövlətdir ki, orada xalq öz rəhbərlərini özü seçir. Azərbaycanda nəinki yerli özünü idarə etmə sistemi, ali hakimiyyət orqanları da seçki yolu ilə deyil. Ona görə xalqla hakimiyyət arasında böyük bir uçurum yaranıb və cəmiyyət hakimiyyət təmsilçilərinə çox mənfi münasibətdədir və bu münasibətin nəticəsidir ki, belə bir hadisəyə münasibət gözlənildiyi kimi yox, əslində gözlənildiyi kimi, amma təbii, demokratik, azad dövlətlərdə olduğu kimi yox, fərqli bir şəkildə oldu. Yəni, kimsə sosial şəbəkədə yazmışdı, mənim qarşıma çıxdı, maraqlı bir fikir vardı ki, yazmışdı ki, xalqın nifrəti məni qorxudur. Yəni, həqiqətən xalqın içərisində çox böyük nifrət və qəzəb var və bu qorxuludur, bu təhlükəlidir. İlk növbədə Azərbaycan hakimiyyəti bunu nəzərə almalıdır. Bildiniz ki, sosial şəbəkədə bu cür fikirlər səslənir. Ümumiyyətlə, son günlər həqiqətən diqqət yetirəndə görürük ki, vətəndaşların əksəriyyəti çox öz narazılığını qəti şəkildə bildirir. Belə olan halda müxalifət liderləri və ya sizin partiyanız olaraq bu narazı vətəndaşlarının potensialını istifadə edə biləcəkmi hakimiyyətə qarşı? Biz fürsətçil təşkilat deyilik və biz Azərbaycanda hər hansı partlayışların baş verməsini istəmirik. Əksinə, biz proseslərin sivil yolla getməsini, hakimiyyətin seçki yolu ilə dəyişməsini istəyirik. Azərbaycan hakimiyyəti bu məsələlərdə nəticə çıxartmalıdır və Azərbaycan dövlətinin mənafelərini düşünən müxalifətin verdiyi təkliflərə diqqətli olmalıdır, bu təkliflərə qulaq asmalıdır. Biz konkret təkliflər veririk, ölkədə islahatlar olmasa, demokratik islahatlar olmasa, yerli özünü idarə etmə sistemi yaranmasa, xalqın iradəsini ifadə edən parlament qurulmasa, ölkədə xalqın iradəsi ilə prezident seçkiləri keçirilməsə, bu tipli hadisələr olacaq və xalqla hakimiyyət arasındakı uçurum dərinləşməkdə davam edəcək. Xalqın nifrəti, qəzəbi bir gün bir partlayış şəklində ortalığa çıxacaq. Hansı ki, bu şəkildə hakimiyyət dəyişikliyi, yəni bir partlayışla hakimiyyət dəyişikliyi, qəzəblə hakimiyyət dəyişikliyi Azərbaycanın milli mənafelərinə ziddir. Ona görə biz Azərbaycan hakimiyyətini sivil yolla, konstitusiya yolu ilə getməyə çağırırıq və ölkədə demokratik islahatlar aparmağa çağırırıq. İlk növbədə siyasi məhbusları azad etməyə çağırırıq. Ölkədə seçki məcəlləsində dəyişikliklər etməyə çağırırıq. Ölkədə müstəqil məhkəmələrin olmasına, müstəqil mətbuatın olmasına şərait yaratmağa çağırırıq. Ancaq hakimiyyət bizim bu çağırışlarımızı eşitmir və əslində özü də bu cür davranışla dalana dirənir və bir gün hökmən xalqın nifrət və qəzəbi ilə üzbəüz qalmalı olacaq.